Füzuli rayonunda mülki şəxslər minaya düşüb. Bu barədə bir qaza Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyindən məlumat verilib. Belə ki, rayonun yuxarı Yağlıvənd kəndi ərazisində 3 nəfər mülki şəxs kənar yoldan istifadə edərək işğaldan azad olunmuş əraziyə daxil olarkən minaya düşüb. Biri yerindəcə həlak olub, digərləri isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar.